Yemeklerin kanalıma hoş geldiniz. Bugün sizinle kırmızı biber turşusunun hazırlanması kaydasını bölüşmek istiyorum. Evvelce 2 kilogram biber götürürük, kırmızı biber. Temizleyip yuduktan sonra içini temizleyirik ve bu şekilde doğruyorum. Doğradıktan sonra üzerine 2 stekan su elave edirik, 200 ml'lik stekanla ve kaynamağa koyuruq. Kapağını koyuruq ki biberler yaxşıca yumuşalsın. Hardasa 15-20 dəqiqə kaynadırıq. Baxın, biberlerimiz yumuşaldı. Ve qazın üzerine götürürük. Zövqə görə mən 2 acı biberden istifadə edirəm. Kim istəsə 1 veya 3 eləyə bilər. O sizin zövqünüzə baxır. Dəfnə yarpağı, 200 gram sarımsaq, 2 dolu xörək qaşığı şəkər tozu, 2 dolu xörək qaşığı duz və 200 ml'lik stəkanla 2 stəkan üzüm sirkəsi. Əlavə edirik və qarışdırırıq. Qarışdırdıqdan sonra təmiz yuduğumuz bankalara doldururuq. Və 200 ml bitki yağı əlavə edirik. Qarışdırırıq. Yaxşıca qarışdırdıqdan sonra bankalara yığırıq. Kim istəsə yağı çox da əlavə edə bilər zövqə görə. Bankaları bir qazana yığırıq. Baxın, qapaqlarını da isti suyla yuyub yaxşıca qoyuruq. Və üzərinə su əlavə edirik. Su ilıq şəkildə olsa daha yaxşı olar. Çünki biberlərimiz istidir. Bu şəkildə doldurduqdan sonra yarım saat ərzində qaynadıb sterilizə etdikdən sonra qapağını bağlayacaq. Əziz izləyicilərimiz, yarım saat qaynatdıqdan sonra bankaları bağladıq və qırmızı biberdən turşumuz artıq hazırdır. Siz də qış tədarükü görüb ləzzətlə yiyə bilərsiniz. Kanalıma abunə olmağı unutmayın.